Bakının Xəzər rayonunda su quyusundan meyit tapılıb. APA xəbər verir ki, meyidi tapılan şəxsin qətlə yetirildiyi məlum olub. Belə ki, mərhum 32 yaşlı Həbibzadə Elvin Nazimoğlu təxminən 10 gün əvvəl Bakının Binəqədi rayonu Biləcəri qəsəbəsi Yahya Hüseynov küçəsindən çıxıb və bir daha geri qayıtmayıb. Onun həmin vaxtdan itkin düşdüyü hesab edilir. Aparılan araşdırmalar zamanı isə Həbibzadənin bir tanışı tərəfindən öldürüldüyü dəqiqləşib. Belə ki, tanışı Elvinə boğaz nahiyəsindən ölümcül xəsarət yetirib və onu dərin quyuya atıb. Nəticədə Həbibzadə hadisə yerində keçinib. Hazırda faktla əlaqədar istintaq araşdırmaları aparılır. Cinayəti törətməkdə şübhəli bilinən bir nəfərin saxlanıldığı bildirilir.